tək şəhər bu deyil ki, bəlkə başqa şəhərdə. Tək ölkə bu deyil ki, bəlkə başqa ölkədə. Tək sevgi bu deyil ki, bəlkə başqa sevgidə. Tək dəniz bu deyil ki, tək günəş bu deyil ki. Tək ümid bu deyil ki, bunda olmadı. Neynək? Tək ömür bu deyil ki. Bu deyil. Hə? İlahi.